Bağladı. Bu maşını mən Kitayda Şanxay avtomobil sərgisində görmüşəm. Benz. Hamısını çəkmək olmur. Nəsə elitli maşınlar sərgisidir bura. Rolls-Royce. Bu da Rolls-Royce'dir. 38. ilin. Yani.
28. yılın Rolls-Royce'u. Rolls-Royce'u. Limuzin. Phantom 2. 30. yılın Phantom 2 Rolls-Royce limuzin. Mercedes-Benz Cabriolet 540K 38. yıl. Bugatti Cabriolet Type 57 36. yıl. Bu da Bugatti'de 35. yıldı. 36. yıl. Aynı model. Bu da 36. yıl Fransa. Bugatti Fransa. Yine Fransa istesi aldı herhalde. 36. yıl. 39. yıl. 37. yıl. Bugatti Coach 57 Type. Bu Mulhouse şəhərində avtomobil sərgisidir. Müzeyidir daha doğrusu, avtomobil müzeyi. Bundan əvvəl Şanxayda avtomobil sərgisində, müzeyində olmuşdum, çəkmişdim onu. Amma bura daha zəngindir. Daha doğrusu qədimi maşınlardan daha zəngindir. Bugatti 52-ci ildir. Bugatti Coupé 32-ci il. Bugatti 39-ci il. O 3-cü il Bugatti 49 Type. 49 Type 33-cü il. Bugatti Coach Type 55 34-cü il Fransa. Maksimum sürət 180-dır. 2-2 motor. 8 silindirli. Delahaye. Nəsəb bu yoxdur bu maşından. Voicing. Hispano-Suiza 37-ci il. Nəsə bu maşınlardan yoxdur indi. Daha doğrusu bu firma yoxdur. Bu da Hispano-Suiza. Bu da eyni maşındır. Bu da eynidir. İsveç nəsə maşınındır. Bayrağı, İsveç bayrağı var. Peugeot 24-cü il. 100 sürət maksimum. 3.8 motor. Oyda. Farman limuzin 28-ci il. 130 motor. Sürət 6 silindir, 7 motor. 7065 kub. Santimetr kub. Okay.
var hamısı köyne maşınlarda. Renault. Delahaye. Mesela bunu söndüreceğim. İkinci videonun sonra çekeceğim.